Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabiliyindəki Dövlət Sosial Müdafiə Fondu fevralın 9-unda fevral ayı üzrə pensiyalarının ödənilməsinə başlayacaq. Bu barədə Sfera AZA Nazirlikdən məlumat verilib. Həmin gün Bakı və Sumqayıt şəhərləri, eləcə də Abşeron rayonu üzrə pensiyaların ödənişi həyata keçiriləcək. Pensiyalar 11,2% indeksləşdirmə əsasında artırılmış məbləğlə veriləcək. Artım bu ilin əvvəlindən tətbiq olunur və yanvar ayının artımı da həmin məbləğin üzərinə əlavə edilərək pensiyacılara ödəniləcək. Müvafiq qrafikə uyğun olaraq gələn həftə ərzində Respublikamızın digər bölgələri üzrə fevral ayının pensiyalarının həmçinin güzəşli şərtlərlə pensiya hüququna malik şəxslərin bu ay üzrə pensiyalarının da indeksləşdirmə əsasında artırılmış məbləğlə ödənişi nəzərdə tutulur.